Bugün qalxanvari vəzin ən çox rast gəlinən xəstəlikləri haqqında danışacaq. Qalxanvari vəz boynun ön səthində yerləşən, ölçüsü 18-25 kub santimetr olan kiçik endokrin orqandır. Ölçüsünün kiçik olmağına baxmayaraq, funksiyası çox böyükdür. Qalxanvari vəzin funksiyasının çox və ya az olmağından asılı olmayaraq, el arasında bu xəstəliyə zob deyilir. Əslində isə qalxanvari vəzin funksiyasının çox olması, yəni hipertireoz və funksiyasının az olması, yəni hipotireoz bir-birinə zidd olan iki ayrı xəstəlikdir və müalicələri də eyni ilə bir-birinə zidddir. Qalxanvari vəzə diaqnoz qoymaq üçün mütləq ultrasəs müayinəsi və hormonal müayinə bir arada olmalıdır. Çox vaxt qalxanvari vəzin ultrasəs müayinəsində aşkara çıxarılan düyün pasientləri narahat edir. Əslində isə təşvişə düşməyə ehtiyac yoxdur. Düyünün olması hələ sizin xəstə olmağınız demək deyil. Endokrinoloqa müraciət etdiyiniz zaman endokrinoloqunuz düyünün bir neçə meyarlarına fikir verəcəkdir. Düyünün ölçüsünə, onun səthinin kələkötürlüyünə, qan təchizatının olmasına və tərkibinə. Əgər düyünün ölçüsü 1 cm-dən böyükdürsə, səthi kələkötürdürsə, daxilində kalsinatlar varsa və qan təchizatı yüksəlmişdirsə, sizə incə iynə aspirasyon biopsiyası tətbiq edəcəkdir. İncə iynə aspirasyon biopsiyası nədir? İncə iynə aspirasyon biopsiyası ultrasəs müayinəsi altında aparılan incə iynə vasitəsilə qalxanvari vəz düyünündən götürülən materialın histoloji tədqiqidir. Histoloji tədqiq çox vaxt ürək açan olur. Ancaq histoloji nəticə ürək açan olmasa belə, qalxanvari vəzin hətta bədxəstəli şişlərinin xoş gedişli və proqnozunun yaxşı olmasını nəzərə alaraq, cərrahi müdaxilə nəticəsində bu xəstəlikdən tamamilə qurtula bilərsiniz. Unutmayın, erkən müdaxilə həyat qurtarır.